Salyanda rayon rəhbərliyi ümum respublika yarışlarında qalib gələn voleybolçu və futbolçu yeniyetmələrlə görüşüb. Çıxış edənlər idmançıların qazandığı uğurlar barədə ətraflı məlumat veriblər. Tədbirdə ölkəmizdə idmanın inkişafına göstərilən diqqət və qayğıdan da söz açılıb. Bildirilib ki, bölgələrdə idman komplekslərinin tikintisi, idman qurğularının yaradılması yeniyetmə və gənclərimizin sağlamlığını təmin edir, idmana olan marağı daha da artırır. Sonda qaliblərə hədiyələr təqdim edilib.